Salam, hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəlmisiniz. Bugünkü videoda sizə çox sevdiyimiz, evimizin ən sevimli yeməklərindən biri olan uşaqların bəhbəhlə yediyi tənək dolmasının hazırlanmasını göstərəcəm. Hər zaman olduğu kimi qaynanam qızıl əllərini işə salıbdır. Tənək dolmasının hazırlığına ilk öncə əti çəkərək başlayır. Daha sonra isə yarpaqları hazırlayır. Yarpaq nə qədər yaxşı olsa, dolma bir o qədər dadlı alınır. Sonra isə içlik hazırlanır. İçliyin içində istifadə olunan ərzaqlar əslində hamının evində olanlardır. Çəkilmiş ətin içərisinə yumru düyüb, əvvəlcədən doğrayıb hazırladığı göyərtilər, kişniş, şüyüd, nanəni əlavə edir. Zövqə uyğun olaraq bu göyərtilər dəyişə bilər. Daha sonra isə 2 ədəd doğranmış soğan əlavə olunur. Ən sonda isə ədviyyatları duz, istiot, sarı kökü əlavə edir. Əgər video xoşunuza gəldisə like atmağı və kanala abunə olmağı unutmayın. Belə ev yeməkləri üçün bizi izləyin. Sonra isə dolmanın içliyi yaxşıca qarışdırılır. İndi isə ən maraqlı hissə və səbir tələb edən bir hissə dolmanın bükülməsi başlayır. Düzünü desəm, mən də bəzən bükəndə ya çox sıx edirəm, ya da boş qalır. Amma qaynanam o qədər gözəl bükür ki, hamısı eyni ölçüdə səlqəli çıxır. Dolmaları bir-bir büküb qazanın içərisinə yığır. Qazanın içində də düzülüş çox önəmlidir ki, bişəndə dağılmasın. Budur, qaynanam dolmaları bircə-bircə büküb sərgə ilə qazana yığır. Mən isə səbirlə çəkirəm. Dolmanı bükən qaynanadır, ancaq səbirsizlənən mənim. Üzərinə lazımı qədər su tökülür, sonra isə bişməyə qoyulur. Dolmanın bütün qoxusu evi bürüyür. Çox gözəl ətri yayılır. Budur, dolma hazırdır.